Salam ərvatın xeyir. Biləcəri qəsəbəsində yeni bir evimiz satışa çıxıb. Evin ümumi görünüşüdür çöldən. Bura qarajıdır. Aşağı isə monolit betondur. Orada belə bir otaq nəzərdə tutulub, yığılıb belə. Bura sanitar qovşaq üçün nəzərdə tutulmuş bir yerdir. Yenə əlavə burada belə bir otaq var. Aşağı birinci mərtəbədə. Kimə qismət olsa bu ev inşallah. Özü təmir edəcək aşağı hissəni. Yola çox yaxınmışsa mə deyirləşir. Bura dəhlizidir. Sağda bu sədə mətbəxdir, geniş bir mətbəxə var. Mətbəx belə yığılıb belə və qalacaq. Kombi sistemidir, qoşadaşdan tikilib. Bura yataq otağının biri. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıb hamısı. Bura ikinci yataq otağı. Bura isə qonaq otağıdır. Bütün işlər görülüb bu evdə. Bir də qapıların qoyulması qalıb. Qapılar da qoyulub, tam təhvil veriləcək. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmaq unutmayın. Sağ olun, bugünə bu qədər təşəkkür edirik.